Salam değerli Avtomobil TV izleyicileri, ben Elvin Hüseynov, her birinizi salamlayıram. Bugün sizlerle beraber maşın sürmeyi öğreneceğiz. Avtomat yok, çünkü avtomatı sürmek çok asandır. PRND, sükanı rol tuttun getdin, ama mexanikanı sürmek bacarıq tələb eləyən bir şeydir ki, muxtanı yandırmayasan, maşın aniden atılıb sönməsin. İndi biz yaxınlaşırıq bizim müəllimimizin yanına. Yaxınlaşırıq. Salam müəllim. Salam. Müəllim, adınız nədir? Samir. Samir müəllim. Bəli. Necəsiz? Nə var, nə yox? Yaxşıyam. Bugün inşallah bizə mexanika sürməyi öyrədəcəksiniz. Biz də baxırıq burada, öyrənirik. Tələbəmiz də Xəzər. Şagirdimiz var burada. Xəzər, necəsən? Yaxşı, necəsən? Sağ ol. Bax, niyə mexanika sürməyi öyrənmək istəyirsən? Xoşuma gəldi baz maşınları. Hə. Mexanika, çünki avtomatdan cəld olur. Cəld tərpənir. Güclü gedir. Avtomat 150 gedirsə, mexanika 160 gedir. Bax, deməli, mexanikanı sürəndə çətinlik çəkirsən mi? Yəni, çətinliyin var mı? Mən avtomat sürə bilmirəm, ancaq mexanika sürə bilirəm. Çoxsu mexanikada muftanı yandırır, düzdürmü? Bəli. Bax, sən necə heç mufta yandırıbsan mı, yəni o keçirəndə? Xeyr. Aha. Bax, indi oturdun, deməli. Birinci nə edirik? Oturacağımızı düzəldirik, sireni yandırıq, qlovka eləyirik. Aha. Ki yolu rahat görə bilək. Bəli. Baxırıq ki yolu, yəni maşının burnunu görməliyik. Bu bir. İkinci məsələ, pedalı. Bəli, rolu pedala ayağımız çatmalıdır. İkinci məsələ, yəni oturacağı qlovka eləmək. Adam var, kök adamdır, biraz arxaya eləyir, düzdürmü? İndi biz boyumuza uyğun qlovka eləyirik və oturduq. Nə edirik birinci? Birinci maşının muftanı basırıq. Sonra keçirdik. Mufta açıdır, nə göstərək? Mufta budur. Mufta budur. Aha, bastıq muftanı. Birinci, soldan birincisi muftadır. Bəli. Aha. Sonra bu birdir. Hansı birdir? Gələk keçim o tərəfə bir dəqiqə, gəlim o tərəfə. İzləyicilərimiz rahat görsünlər. Bir. Sonra iki. Qabağa, iki arxaya. Üç. Üç yenə qabağadır. Sonra dört. Dört yenə arxaya. Beş, bu da zadnı. Zadnı da, ən axırda zadnı. Bəli. Beşdən sonra dala zadnıdır. Aha, bak gedə-gedə zadnı yatsa necə olar? O dalında mı gedər maşın? Aha. O da irəli olsun, xəta törədə bilər. Aha, başa düşdüm. İndi maşını xodlamaq üçün birinci nə eləmək lazımdır? Birinci xalusto eləyirik. Belə skor belə eləsə, məsələn, belə keçirdik, bu xalustoydur. Muxtaya basıb xalusto eləyir, düzdür? Bəli, bəli. Skorça keçir. Aha. Sonra... Burada 3 dənə pedalımız var. Bu nədir? Birinci pedal muxtadır, düzdür? Bəli, bu tormuz, bu da qaz. Ortadakı tormuzdur, düzdür? Bu da qaz. Axırıncı da qazdır. Yəni bu bəli. Tərəfdəki qazdır, sağ tərəfdəki. Siftəri indi. Biz ruşnoya çəkirik. Aha, çəkdik. Sonra biraz qazlayırıq. Qazlayırıq. Sonra bu pasos çəkir. Bəzi maşınlarda pasos olmur. Elektronlu olur. Bəli, avtopasos deyirlər. Avtopasos olur. İndi qazı normada qoyuruq ki, benzin az yansın. Aha, indi bax pasosu buraxdıq. Bəli. Aha, indi qaz necədir, normadadır yoxsa hələ çoxdur? Azca da, indi normadadır. Normadadır. Bəli. Aha. İndi bundan sonra da, tərpətib sürürük, düzdür? Bəli. Muxtaya basırıq, 1, 2, 3 və sürürük. Bəli. İstəsən maşının işıqlarını da göstərə bilərəm, aha, sistemləri. Baxıq işıqlarına. Bu belə patvan, buradan yandırırsan laf, belə güclü, laf güclüdür. Aha. Belə ortada biraz güclüdür. Aha. Bu laf ölüdür. Əsasən bu işıq. Buradan ona yandırırsan, bütün hər yerin işıqını. Sonra bunu çəkirik. Aha. Bu şişə qızdıran deyirlər. Şişənin arxa qızdırıcısı. Bu da peçdir. Buranı açırıq belə. Ondan sonra yanır. Dəzən bunu istəsək söndürürük. Peç söndürür. Bunda. Ha, indi maşını söndürək. Bəli. Bax, avtomat qarafqa sürə bilirsən mi? Xeyr. İstəyər... Mən uşaqlıqdan mexanika sürmüşəm deyə avtomatı bacarıram. İstəyərsən bu gün sürməyə avtomat qarafqa? Xeyr, xeyr. Çünki avtomat qaz yerindən tərpədəndə oynayır. İstəyir, yığılmış istəyir tədəti. Oynayır. Başa düşdüm. Bax, neçə yaşından sürürsən? 5 yaşımdan sürürəm, öyrənmişəm sürürəm. 5 yaşından sürəndirsən, indi neçə yaşın var? İndi 13. 13 yaşım var. Bəli. Yəni yola rahat çıxa bilirsən mi yola? Bəli, atam çox var, atam qoymur, deyir biraz da böyük verirəm, amma sürə bilirəm. Aha, amma rahat sürə bilərsən də yəni. Bəli. Başa düşdüm.
Bax, rolu nə tərəf fırlamaq lazımdır? Deyirlər, rolu axıra qədər döndərmək olmaz, düz söhbətdir. Bə, rolu dön, belə dön, sağa belə, normalını döndərsən belə. Hı-hı. Belə döndərsən, solla. Hı-hı. Bu dönür. Aha. Sonra qaytarsan sola belə belə. Bax, ay Samir, ən sevdiyin maşın hansıdır, ən xoşladığın maşın? Mən ən xoşladığım maşın 07 ilə 04-dür. Aha, 07, bir də 04. Bəli. Xoşuma gəlir. Bunun çox vaxt bizim cavanlar. İşte gəl qazanda, gəl belə eləyir, gəl belə eləyir, qalxılında maşın. Aha. Təzdən salınır, gəl belə eləyirlər, sağa işirlər. Sonra reski sola döndərib, qazırlar iki təkər. Qaldıra bilərsəm, ümumiyyətlə iki təkər, bizə apa icazə versə. Bilmirsən, qaldıra. Qaldırarım, prosto qorxuram qaldırma, maşına xəta törədilər. Hə, maşına desən heyibdir, nəsə olar maşına, ona görə qaldı. Bəli. Bax, nə deyərdin bizim sürücülərimizə, şoförlərimizə, son sözün nə olardı? Son sözüm, maşın, daha cavanlara da sözüm var. Maşını avtoşluq eləməsin, maşına xəta yetirə bilərlər. Maşın hərdən xarab olar, məsələn, gedib pula düşə bilərlər, pulun. Pula nə sağlarlar, maşına dəmir zar. O dedi ki, maşını ehtiyatla sürməlidirlər. Tələsməsinlər. Bəli. Hı-hı. İstəsən, cihazə qanını göstərə bilərəm. Ha, burada mənasını bilirsən, bax, misal, o nədir axırıncı? Bu. Aha. Bu akkumulatorundur, normalındadır. Bu qırmızıya gəlsə, demək ölüb. Aha. Belə dursa, döyəmək ölməyib. Aha. Bu benzindir, burada da ışığı var, yanır. Bəli. Bu ekonometrdir, benzin yandırıcısı. Aha. Bu da motoru qızdırıcısı. Sən necə olanda tam qızmış sayılır, harda olanda? Fasosu çəksən, bir 10 dəqiqə, 15 dəqiqə saxlayırsan. Aha. Ondan sonra başlayır maşın, burada ağışı gəlir, burada yaşılın üstündə durur. Yaşılı onu sürmək olar deyirsən. Bəli. Sol sürmək olmaz, çünki maşının dağıla bilər Porsche'nin üstündə. Aborot göstərən yer aradır, aborot göstərən, takometr. Aborot budur. Takometr budur. Bəli. Bax, orada neçədə onda skorusu dəyişmək lazımdır, neçənin üstündə olanda? Eləmək olar, hər cür. 2-də, 3-də, yəni... 2-də, 3-də olur. 2-də, 40-də. İkinci skor çatanda 40-də aborot olur. Aha. Üçüncü yatanda 50, sonra 60, 70, ondan sonra 5 atanda da 80. Hə. Ən nə qədər, ən çox neçə sürübsən? Mən ən çox 100, kənd arasında, trasada 100-120. Gedib. Bəli, amma maşın 180-dən gedə bilir. Yəni bu maşın gedə bilərmi görəsən 180-dən? Bundan başqa hansı maşın sürübsən? Bundan başqa... 1.04 olub, əmmin. Aha. Metalik rəngdə, şəkil nömrəsi ilə. Bəli. Onu sürmüşəm, o ölkədir bəsində mənim uşaq vaxtı. Niva sürə bilərsənmi, Niva? Niva, hə. Qısadır da, o daha qısa olur. Məncə daha rahat sürəsən onu. Amma Niva'nın razdaqqaları hərdən birdən tutması olur. Aha. Ona görə də qazda çox getmir. Hmm. Evet, rol döndərəndə razdaqqalar hərdən birdən işləmir. Ona görə qorxuldu, ehtiyatlı olmaq lazımdır. Hmm, qəşəng, Samir, qəşəng. Bax, ay Xəzər, öyrənə bildimi bir şey? Bir də bu qaldı, faranın döndəricisi. Aha, bu haradadır? Budur. O tərəfdən gəlim, göstərək onu izləyicilərimizə. Bəli, bugün Samirlə həm söhbətik. Samir, Göyçay sakini deyil. Ucar, ucar. Samir, ucar sakini deyil. Əslində bu, bizdə işləmir. Qapını açanda bunun vasitəsilə bura tok gedir, bu ışıqlara. Aha, qapının üstünə. Bu kapot açandır. Aha. Bu da faranın döndəricisidir. Bunu belə eləyəndə sağa-sola istədiyin qədər döndərə bilərsən. Aha, maraqlıdır. Bu da pavarotdur. Bu avarenli sayılır. Bən motorxanada olan şeyləri tanıyırsam, məsələn, starter haradır, akkumulyator hansıdır. Bir də motorxana açam onu da. Gözə gəlirəm, gözə gəlirəm o tərəfdə. Xəzər, bax, öyrən. Bax, öyrənirsən mi? Bu qabaq suçiliyəndir. Bax, bu qabaq suçiliyəndir. Bu qabaq suçiliyəndir. Bu radiatora gedən ehtiyat nədir? Kanisterdir. Mənə elə bir antifrizat tökürlər. Radiatorda olmayanda tökürlər onun üstünə. Su töksə yaxşıdır, yoxsa antifriz? Antifriz. Çünki bu beyindir. Bu da tormoza gedən jitkis. Jitkis deyəm. Bu da muftandır. Ya bu nədir? Bu qazan nədir bu qazan? Tavadır, nədir bu? Karbüratordan çıxan havanı buraxır, nizamlayır yəni. Aha. Bu da akkumulator sistemidir. Akkumulator. Qazanın altında karbüratör sayılır. Bu akkumulator nə işə yarayır, Əsamir? Bu
akkumulyator maşını kod deyəndə əsasən lazım olur. Starterə tok ötürülür. Və ondan sonra kodlanılır. Və bəzi maşınlarda akkumulyator öləndə nə edirlər? Akkumulyator öləndə onu gedib təzəsini alırlar. Nə? Yo, yolda qalsaq nə edirik? Akkumulyator ölüb yolda qalsın. Təliyərik. Burada dinamo sistemi var. Baxın. Allah paşadadır. Bəli. Əsasən maşından niyə ölmür? Çünki maşına tok gedəndən sonra starter maşın kodlanır, başlayır bir remində dinamo, fırlatma və sveçalara, işıqlara tok atılır. Ondan sonra akkumulyator sönür. Ora leylər vasitəsilə akkumulyator sönür, toklar paylanır. Bunu açıb göstərə bilər. Bu işıq deyil. Aynın nəridir? Şüşəsilən, zat, hamısı qoruyucular sayılır bunlar. Hamısı burada yerləşir. Bəli, bunlar reley sayılır. Ay Samir, bu qədər şey sən kim öyrədib? Motor öyrənmişəm inşallah. Motor ilə mağazamdan öyrənmişəm motoru. Aha, bə əmi nə öyrədib dedin, əmi də öyrədib. Əmi, maz üçün sürməyə. Sürməyə, bax sürməyi əmin öyrədib. Yığmağı atanı öyrədib, düzdür mü? Bax, özün nə öyrənibsən belə misal üçün, başqa özün maraqlanıb nəyi öyrənibsən? Mən maşın yığa bilərəm, karbiyatırda. Əsasən asa bilərəm, maşının için zadın, hər bir şeyin. Sən sevdiyin maşın hansıdır? 04-07 Niva bəyənmirsən mi? Priora, Niva, 015 Cavanlar yine 015 xoşlayır da, Priora xoşlayır. Qabaq, verişi qabaqdır deyə. Dalın sallırlar, qabağın qalxırlar. O pis da. O adətən ki barmağın, 28 barmaq Peredoq deyirlər. Bax, o GTA oyunu var, bilirsən də maşın oyunu. GTA-da xoşun gəlir mi maşın sürməkdən? GTA sürürsən mi? Bəli. Bax, orada misal üçün indi yığdırırlar, qabağını qaldırırlar. Bəli. Cavanlarımız GTA-da sürsə yaxşıdır, yoxsa yolda çıxıb sürsə yaxşıdır? Yolda da GTA-da da. Məsələn, GTA-da daha təhlükəsizdir. O iqra sayılır. Amma yolda sürəndə maşına zədə yetirlər. Məsuliyyətdir. Bəli, bugün həm söhbətimiz ucardan gələn Samir idi. Bu klima deyilir. Bu da elektrondur. Karbiyatın elektronu. Qazı nizamlayır. Bunlar nə üçündür bu klimalar? Bəli. Klimalar starterdə budur. Tam starterə düzdür, düzdür, doğrudur. Sonra rol döndürən. Rolu düzəldir. Sağı düzəldir. Sağı işəndə o təndimləyir. Bəli. Burada kalan. Rola bax, bu adı rol döndürən deyilər. Bu əsasən rolları sağa-sağa döndürür. Sonra bu da benzindir, benzin tənzimləcisi. Benzin nasosu da bu sayılır. Bu da yağ şifresidir. Bununla yağa baxırlar. Baxıb bilirsən baxanda. Bəli, burada çox olanda demək yağ yemir. Amma belə, məsələn, az olanda bilinir ki, motor tez yağ yemir. Kuferin. Bəli, əsas bağlayır. Bunlar olmasa, bəzən bundan dalda olur. Bu maşında qoşqu sistemi deyirlər. Ondan var, belə yumruğudur, bura dalda olur əsasən. On buralara bağlanılır və təzə maşınlarda amma bura bağlanılır. Bura pisdir, tez qopur. Həm də dönmür. Qazımlı olur, dönmür o yüzden burada. Bu rahat olur, etibarlı olur. Maşallah, nə sual verdiysə, hamısına cavab verdi. Yəni gələcəyi var. Həm starter, akkumulyator, hər şeydən baş çıxır. Ha, bu cavanlar görsəsə vaza meyillidirlər də. İnanmarka mənə deyəm, avtomat verim sür. Yox, mən deyir, avtomat istəmirəm deyir. Mənimki deyir, mexanikadır. Bu... Eşmə. Hə, eşmə. Sonra iki səkər üstünə qaldırma. Yəni ki, maraq yenə də mexanikayədir. Bu çox maraqlıdır. Deyirəm, avtomat deyəm, rahat sür də kişi avtomatda. Deyirəm, verim sür, çəkim də səni. Deyirəm, mən deyir, avtomat sürənmirəm. Mexanika sürürəm, amma avtomat sürənmirəm. Avtomat nə var? Deyə yatdın, gedirdi özü. Haberənsin. Amma hər şeyini bilir maşın. Ya, bu yaşda siz bilirdiniz mi misal bu şeylər? Yox, bu indiki qoxlu hər şeydir. Maşallah. Çünki özü nədən sual versən, cavab da verir. Sənin də ölkədir. Bəli, mənə də öyle. Karbüriyator, rulovoy, hər şeydən cavab verdim, maşallah olsun. Biz sən yava maşın sürməyi öyrənməyə gəlmişdik Samir, amma sən ustalıq edirsən burada. Yəni, artıq usta da gedmiş deyə bilərsən. Bizim bir çox ustalardan daha çox bilirsən həqiqətən də. İndi əlini atıyor qalan özünə usta deyir, amma Samir maşallah indidən maşın sürməyi də bilir. Bir çox şeyləri bilir. Bəli.
Biz Sami'yle çok sağ ol deyirik maraqlı söhbət üçün. Ucar sakini Sami'yle biz Göyçay'da həm söhbət olduq. Maşın sürməyi öyrənməyə gəlmişdi, amma sağ olsun. Maşını təmir eləməyi, hər şeyi bizə öyrətdi. Sağ olay Samir, özündən müğayyət ol. Uğurlu yollar sənə, çox sağ ol. Sağ ol.